Meksikada epidemioloji vəziyyət ağır olarak kalır. Səhiyyə Nazirliyinin məlumatına göre, son sutkada daha 522 nəfər pandemiyanın qurbanına çevrilir. Bu müddətdə 42 mindən çox insanda COVID-19 aşılanıb. Çilidə də vəziyyət ürək açan deyil. Bu ölkədə artıq ardıcıl 4-cü gündür ki, sutkalıq yoluxma sayında antirekord qeydə alınır. Gün ərzində 29 mindən çox insana koronavirus diagnozu qoyulub. Türkiye'de de pandemiye başlayanın en yüksek gündelik yoluxma sayı qeyda alınıb. 94.783 nəfər. Ölkədə COVID-19'dan əziyyət çəkən daha 174 nəfər vəfat edib. Səhiyyə Naziri Fəxrəddin Qoca yoluxmaların artmasına baxmayaraq pandemiyanın ən ağır dövrünün geridə qaldığını bildirib. Onun sözlərinə görə koronavirus diaqnozu qoyulanlar artıq xəstəliyi daha yüngül keçirirlər. Fransa'da da yoluxma sayı yüksək olarak kalır. Bu ülkede daha 332 min nəfər koronavirusa yoluxub. Səhiyyə Nazirliyi xəstəlikdən əziyyət çəkən 178 nəfərin vəfat etdiyini açıqlayıb. İtaliyada isə daha 377 koronavirus xəstəsi pandemiyanın qurbanına çevrilib. Yoluxma sayı isə bir gün əvvəl müqayisədə azalaraq 134 147-yə düşüb. Xəzər Əbdüləliyev, Tural Orucov, ASTV Xəbər.